Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Ermənistan mətbuatı dərin təəssüf hissi ilə xəbər verir ki, Azərbaycan Silahlı Qüvvələrinin Laçın rayonuna yer edilməsi nəticəsində böyük və kiçik sunik memorialı Azərbaycan tərəfinin nəzarətinə keçib. Axar Az xəbər verir ki, bu barədə hərbi ekspert Ədalət Verdiyev məlumat yayıb. Ermənilər son anda yalnız xaçkarı memorialdan yığışdıra biliblər. Qeyd edək ki, erməni ekspansiyonistlərin terminologiyasında kiçik sunik Azərbaycanın Qarabağ bölgəsi hesab edilirdi və memorial sunik və arsaq talelərinin birliyini simvolizə edirdi. Nə isə, fərarilərə keçmiş olmasın, ekspert bildirib.